Bugün biz pasiv dövrə elementlərində işarət sistemindən danışacağıq. Mövzu gəliz görünsə də, əslində anlayış cəhətdən sadədir. İlk öncə bu pasiv sözünə fokuslanaq. Pasiv sözündən siqnalları gücləndirə bilməyən və ya güc yarada bilməyən dövrə elementlərini təsvir etmək üçün istifadə edəcəyik. Nümunə üçün rezistoru götürə bilərik. O, elektrik siqnallarını gücləndirmir. Həmçinin kondensator və bobin də bu qrupa aiddir. Bu üç dövrə elementi pasiv komponentdir. Hətta bəzən bateriya və gərginlik mənbəyini də pasiv komponent kimi qəbul edə bilərik. Çünki onlar siqnal gücləndirmirlər. Düzdür, dövrəni tam enerji ilə təmin edirlər, amma siqnalları gücləndirmirlər. Yəni, var olan gərginliyə nəzərən daha güclü gərginlik yarada bilmirlər. İlk olaraq rezistoru, cəryan şiddəti və gərginliyi ilə təmin edək. Aydındır ki, dostumuz Ohm qanunu burada bizim köməyimizə gələcək. Gərginlik bərabərdir, cəryan şiddəti, hansı ki, I ilə işarə olunur, vurulsun R. Rezistorun ucağındakı gərginliyi U ilə işarə edirik. Terminallardan biri müsbət, digərini isə mənfi ilə işarələyək. Cavab axtardığımız sual isə cəryan hansı istiqamətdə axmasıdır. Müsbət gərginlik burada, mənfi gərginlik isə burada olarsa, rezistorun içərisində cəryan hansı istiqamətdə axar? Yuxarıdan aşağıya, yoxsa aşağıdan yuxarıya? Cavab belədir. Müsbət cəryan bu istiqamətdə, yəni aşağı istiqamətdə axacaq. Beləcə, gərginliyin müsbət işarəsi ilə qarşılaşacaq. İndi isə yeni bir nümunəyə baxaq. Bu dəfə məsələni fərqli yolla həll edəcəyik. Baxaq, yenə də ilk öncə rezistoru işarələyək. Daha sonra üzərində gərginliyin işarəsini qeyd edək. İndi isə bu qütbü müsbət, bu qütbü isə mənfi qəbul edək. Sual yenə də eynidir. Cəryan hansı istiqamətə axır? Müsbət istiqamətdə davam etdiyindən axın belə görünəcək. Bu, pasiv elementlər üçün işarələr sisteminin təsviridir. Cəryan şiddəti bu nümunədə də müsbət terminal istiqamətində irəliləyəcək. Burada belə bir ox çəksəydim, yenə də eyni şeyi ifadə edəcəkdir. Yenə də cəryan şiddəti müsbət terminal boyu axaraq mənfi terminala çatacaqdır. Gəlin bunu kondensator və bobin üçün də çəkək. Burada bir kondensator təsir edək. Onu C hərfi ilə işarə edək. Əgər gərginlik qütblərini müsbət və mənfi işarələsəm, pasiv işarələr sistemi müsbət cəryan şiddətinin I istiqamətində yayıldığını göstərər. Eynisi bobin üçün də keçərlidir. Burulğan bobin təsvir edək. Gərginlik bu tərəf üçün müsbət, digər tərəf üçün isə mənfi olsun. Bobinin induktivliyini L ilə işarə edək. Cəryan isə belə yönələcək. Yenə də müsbət istiqamətdə yönələrək mənfi terminaldan çıxır. İstədiyiniz üsulla çəkə bilərsiniz. Gəlin bir neçə nümunəyə də baxaq. Bu dəfə rezistordan istifadə edəcək. Bu, digər bir rezistordur. Bu dəfə birinci cəryan şiddətini qeyd edəcəm. Deyək ki, cəryan rezistordan belə keçir. Bəs pasiv elementlər üçün işarələr sistemindən istifadə edərək gərginliyi necə işarələyə bilərik? Bir sözlə, gərginliyin istiqamətini bilmək istəyirəm. Müsbət işarə hardadır? Yenə də müsbət tərəf cəryan axdığı istiqamət olacaq. Ona görə də bura rezistorun müsbət qütbü olacaq. Bu qədər sadə. Bütün bu danışdıqlarımız pasiv dövrə elementləri üçün işarələr sistemidir. Tam qapalı dövrə qurduqdan sonra bütün gərginlik və cəryan şiddətlərini adlandırmalıyıq. Yalnız bunları etdikdən sonra Ohm qanunu düzgün işarə ilə tətbiq edə bilərsiniz. Ona görə də işarələr sistemini nəzərə almaq olduqca vacibdir.